Azərbaycanda hərbi xidmətə çağırış müddətinin yuxarı yaş həddi endirilir. Hərbi xidmətə çağırış müddətinin yuxarı həddi 35 yaşdan 30 yaşa endirilir. Bununla bağlı hərbi vəzifə və hərbi xidmət haqqında qanuna dəyişiklik edilməsi təklif edilib. Təklif olunan dəyişikliyə əsasən çağırışçılar ilkin hərbi qeydiyyata alınmış və ya alınmalı olan müddətli həqiqi hərbi xidməti keçməmiş 18 yaşdan 30 yaşına dək Azərbaycanın kişi cinsli vətəndaşları olacaq. Xatırladaq ki, hazırki qanunvericiliyə görə həmin yaş həddi 18 yaşından 35 yaşına dəkdir. Media TV, Azmedia qrupu reporta istinadən xəbər verdi.